Salam, axşamınız xeyir. Qardaşlar, dostlar, dəyərli izləyicilər. Mən bugün Cəlilabad rayonuna 2 günlük qonaq gəldim. 5-ci gün qayıtmaq şərti ilə gəldim Cəlilabada. Görüm evdə vəziyyət necədir, yaxşıda anama dəyim, yoxlayım görüm necədir vəziyyəti. Gəldim Cəlilabada, demək bir 2 saatı çatmışam Cəlilabada. Deməli, bir nəfər zəng vurdu ki, bəy, demək mərkəzi xəstəxanaya Cəlilabadın Göytəpə qəsəbəsindən, şəhərindən bir nəfər insan gətiriblər, özün asıb, intihar edib. Demək, Cəlilabadın Göytəpə qəsəbəsi şəhərində intihar edib, dolanışıq yoxdur. Kasıblıqdan, acından ölür bu adam, ailəsi, uşaqları. Burada dedilər ki, 3 uşağı var. Demək, Cəlilabadın Göytəpə qəsəbəsindən İlham Əliyev cənablarını uzaq görən siyasəti, Avropa standartlarına uyğun dolanışıq, ölkə sürətlə inkişaf edir. Bu ölkədə Cəlilabadın Pirişi şəhəri Göytəpə qəsəbəsində bir nəfər intihar edib, özün asıb, dolanışı yoxdur səfə acdıqdan, iş yoxdur dolana bilmir. Uşaqların hər gün acından ağlayırdı. Gəlmişəm, bax, indi Cəlilabad rayon mərkəz xəstəxanasını deyəm. Zəng elədi ki, bəy, vəziyyət çox çətindir, oğlan ölüb, məsələ nədir? Vicdanımı ağırdan nədir? Ağırdan odur ki, gəlmişəm mərkəzi xəstəxanaya, burada deyirlər ki, uşaqlar dedi ki, bəy, vəziyyət o deyil, cəhənnəmə özün asır. Burada həkimlər deyib ki, Cəlilabadın ambulans, skora deyirlər, ambulans, təcili tibbi yardım, deyiblər ki, Bakı aparmalıdır, bu xəstə ipdə çox qalıb boğazından, ipdə çox qalıb. Bu adam ölümdirim məsələsidir, bunu Bakı aparmalı lazım. 200 manat ambulans polisdir bu adamdan. Ay vətəndaşlar, sizin əyəvuzun altında ölüm qurban olmuş sizə, bir mənə izah edin. Bu adam kasıblıqdan özün asır, intihar edib öldürür Cəlilabadın mərkəz xəstəxanasında. Gətiriblər bura, Cəlilabadın Göytəpə şəhərindən, keçmişdə Göytəpə qəsəbəsinin şəhərdə. Gətiriblər bura Cəlilabadın mərkəz xəstəxanasına, mən 2 günlük qonaq gəlmişəm, bax, bugün gəlmişəm, 2 saat olar Cəlilabada. Deyirlər ki, özün asır, intihar edib bu ipdə. Gətiriblər Cəlilabadın mərkəz xəstəxanasına, qəbul şöbəsinə. Mən buraya gəldim, o deyir, mən bilmirəm, burdan deyir, budur, qəbul şöbəsinə gedir, budur. Deyirəm ki, mən sizə sual verirəm ki, bu adam ölür filan, məsələ nədir? Budur ki, şöbənin baş həkim bilir, budur, baş həkim bilir, zəng vurdum, baş həkim, o deyir, orad, buradır. Yəni, söz yox ki, Əfqan gəlib, qorxurlar, başa düşürəm. Amma vicdanın məsələsi var, mənim. Hər şey, hər kim gəlib gedərdi, prezident də gəlib gedir, nazir də, Oxtay Şirəliyev də, baş həkim hamısı, bu vətəndaşdır. Burada gəlmişəm, bir 15 dəqiqədə gizli çəkiliş etdim. Orada deyir ki, ipdə çox qalıb boğazından deyə, vəziyyət çətindir. Götürdülər Bakıya. Bakıya da 2 saat vuruşmadan sonra ambulans 200 manat pul istəyib bunu Bakıya aparmaq üçün xəstəxanaya. Bu necə ölkədir? Bu necə insanlıdır? Bu necə vicdandır? Bu necə vətənpərvəri, millət xalqsevərlidir? Belə bir vicdansızlıq. Bir də deyirlər ki, əfqan, söymə. 331 cəhənnəm olsun, məni cərimə eləsinlər. Bu necə şərəfsizlikdir axı? Bu adam kasıbçıdan intihar edir, iplə özünü asır, deyir, ipdə çox qalıb deyə. Burada qəbul şöbəsində Cəlilabadın mərkəz xəstəxanasına deyirlər ki, ipdə çox qalıb deyə, vəziyyət ağır idi, apardı, göndərdilər Bakıya. Amma deyir, bir saat çəkişim olub burada, 200 manat polis deyiblər ki, bu adam Bakı ambulansla yol pulu üçün. Harada görünür ki, sizə qurbanım, harada görünür ki, dövlət xəstəxanasında ambulansla təcili yardımdır, az vəziyyət ağırdır, kritik məqamdır, Bakıya aparırlar rayondan. 200 manat ambulansda pul gətirmir, ölür bu adam. Aparırlar Bakıya. İndi bilmirəm, mən onu maraqlanacam, axırına çıxacam. Görün, bu 200 manatı alıblar göndərilir, yoxsa pulsuz vicdanları sızıldı bir alandan, görürlər ki, ölür göndəriblər, bilmirəm. Baş həkimə də zəng vurdum. Baş həkim deyir ki, əfqan, Piriş Göytəpədən soruş, orada özün asın. İpdən, bilir, ipdən soruş. İpdən soruş, bilir ki, nə bilim, nədən soruş, qapıdan soruş. Yəni, bu, gəlmişəm bura, indi bax, bu yerlərdə 5-15 dəqiqə gizli çəkdim. Deyir, yazığın 3 uşağı var da, danışıqda düşüb orada, 3 uşağı var, yazığın eləsin, işləmir filan belə. Mənim maraqlı o deyil, başa düşdüm, dəysin təpəsinə hamısının, məmurlarım. Bu adam ölkədə dolana bilmir, işləmir, işi yoxdur, özün asır. Bu adam asır özü, öldürür. Öldürür, 200 manat polis var bunlar. Valla, nə bilim. Dəhşətdir, dəhşət. Günah məndədir, günah bizim, bilmirəm, kimdədir. Amma dəhşətdir. Bu adam özün asır, öldürür, Cəlilabadın Göytəpə şəhəri status aldı. Orada özün asır bu adam. Gətirilər Cəlilabadın mərkəz xəstəxanasına. 200 manat pul istəyirlər ki, bu adamı göndərsinlər Bakıya. 200 manat pul. 200 manatı düzəldiblər, bilməm, düzəltməyiblər, mən get çatdım, indi gəlmişəm. Bir yarım saat olar, deyirlər ki, bir saat əvvəl aparırlar. Bu adam aparırlar Bakıya. 3 uşağı var, yazdığını eləsin. Elə biridir ki, elə gözəl göçək olan edir. Biridir ki, boylu buxunlu olan.
Tüpürüm vicdanınıza sizi məmurlar, tüpürüm şərəfinizə, namusunuza sizi. Sizin oğlanlarınız, deyil, mən ailəni qarışdırmam. Sizin oğlan cındır oxşayır, üzr istəyirəm sizdən, öz millətinizdən, xalqınızdan. Sizdən hamımızdan üzr istəyirəm dönə-dönə. Bu cür insanları, xalqın bu mənəvi dəyərləri, gözəliniz, vicdanlı, öldürürlər, məhv edirlər. Nədir, nədir, kiminsə oğlu milyonlar barlarda xərc edəcək, Amerikada filan bəsməcə, olmaz axı belə. Valla, nə bilim, adamın görəyəm, yaşamağıma mən peşman oldum, belə, nə bilim, valla, dolduma peşman oldum, yaşamağıma, ölüm, hamısına. Bu adam intihar eləyir, bir intihar. Gətiriblər Pirişib Göytəpə qəsəbəsindən Cəllabada mərkəz xəstəxanasına. Burada deyirlər ki, 200 manat ver ambulansdan başı aparaq. Vəziyyət çətindir, bu adamı ipdə çox qalıb deyir. İpdə çox qalıb. Dildodağım qurdu, boğazım qurdu deməm. Bu necə ölkədir? Bu adam özü asır intihar eləyir. İntihar eləyir, qardaş. İntihar eləyir Pirişib Göytəpə qəsəbəsindən Cəllabadan anar. Asıb özünü öldürür. Gətiriblər Cəllabada mərkəz xəstəxanasına. Deyirlər ki, burada 200 manat ver Bakıya aparaq. Belə vicdansızlıq olar, qardaş. Üzü göstərməm, səncə. Vicdansızlıq olar belə. Billəmi söz tapa bilmirsən. Bu adam ölür də da. Kəsər verirlər, əməliyyat edirlər. Uşaq dünyaya gəlib 100 manat, 200-500 alırlar. Kasıblıqdan dolana bilmir. İntihar edir, özün asır. Gətirir Cəllabada mərkəz, xəstəxanasına. Ambulansla 200 manat ver aparaq Bakıya. Belə vicdansızlıq olar. Xahiş edirəm deyən siz kəlmə sözünə ki, bu səsini düşsən insanısan. Üzü göstərməm. Olur da yəqin ki. Nətər olur axı, belə şey olar. Dövlət xəstəxanasıdır, dövlət də həmçinin bu belə şey olmaz axı, vicdansızlıq olmaz axı, qardaş. Bu adam ölür, bu adam imkanı 200 manat olsa özünü asmaz axı. Qonşudan kəndiri borc alır, bu asmaz özünü. Asıb özünü öldürür, bu xəstəxanın mərkəzi xəstəxanına Cəllabada deyir ki, 200 manat ver, ambulansdan aparar Bakıya. Belə vicdansızlıq olmaz axı, qardaş. Bu günahkar kimdir, günah kimdədir? Nə elə axı, nə elə, qardaş, nə elə, qurbanım, başladım. Mən bunu, nə deyim, nə elə bax, ürəyim bax deyir, nə elə bax mən. Valla, nə deyim, dəhşət deyir, qardaş, bilmirəm. Deyir, gözəl göyçü oğlandı, məsəl, şey, tip bacısı, deyir, gözəl göyçü oğlandı, boylu buxundu, bitdi. Ay, tüpürün belə məmurluğa, tüpürün belə vicdansızlığa, tüpürün belə alçalığa, namussuzluğa belə mən. Belə şey olmaz ki, deyir ki, danışan deyirlər ki, yalla, gətirin 535-nə polisa müqavimət qoyacaqlar içəri. Tüpürün belə polis nədir, tüpürün belə həkiminə, tüpürün müəlliminə, tüpürün bu ölkənin, nə bilim, bütün məmurlarına. Belə dəhşətdir, cəhənnəm, yenə də hazır insan özünü intihar eləyib asanda öldürəndə, başqa şey onda. Deyirlər ki, belə, intihar eləyib bu adam Cəllabadın Göytəpə şəhəri qəsəbəsi statusu alıb. Gətiriblər rayona Cəllabad mərkəz xəstəxanasına. Deyir 200 manat ver aparan Bakı ambulansla. Belə bir şey olar, boğazın da qurdu, deyir, belə bir şey olmaz axı. İş yoxdur, güc yoxdur, kasıbçılıqdır, ölürsünüz, normal xəstə adamı dresdəbdə süründürürsünüz, başa düşdür. Belə şey olmaz axı, qardaş, qurbanım sənə. Bu adam ölür, intihar eləyib, özün asırır, kəndir boğazında. Məsələsələr tip bacısı qayıdır ki, deyir ki, neynəsin, yazdıq, deyir, tiyo, deyirəm ki, Bakıya nə apardılar, vəziyyət səhvindir, deyir, yox, ipdə çox qalmışdı, deyə, ölüm vəziyyətindədir. Bakıya aparan, hələ qoyublar orada şeydə, arabı gəzdirən, deyir ki, 200 manat ver ambulans pılı, yol pılı. Cəllabadan mərkəz xəstəxanasında. Zəng vurdu baş həkimə də, zəng vurdu şöbə müdürü görə əməliyyətə gedib. Tip bacısı deyir ki, mən bilmirəm, mənim burada kitabça deyirəm haradadır, kaşılıqındadır, o deyir orada, bu deyirəm adını, mən bilirəm adını, soyadını öyrənmişəm, bilirəm. Salam əleyküm. Salam əleyküm. Nə varsa? Canlı yama çıxmışam. Söhbət eləm. Dərdləşirəm. Dərdləşmək yerdir ya. Söndürün ha. Siz polisdən siz? Söndürün siz deyim sən. Yaxşı. Hamıza təşəkkür edəm. Gecəniz xeyirə sağ olun. Polis əməkdaşları gəlib görüm ki, məsələ nədir?